Çox xoşbəxtəm. Artıq Şuşa sakinləri Şuşa torpağına ayaq qoyurlar. O şəhidlərimizin sayəsində. Şəhid anaları, sizin qarşınızda baş əyirəm, haqqınızı halal edib. Bu gün biz Şuşa şəhərinə yol açırıq, ayaq açırıq. Uca Allah sizi qorusun. Ən çox mən o Şuşamın havası üçün darıxmışam. Mən çox kiçik idim. 18 yaşında Şuşanı tərk etmişdim. İndi də qayıdırıq. Biz gözəl bir xalqıq ki, biz vətənimizi qurub, yaradacağıq. Mədəniyyət paytaxtımız Şuşa şəhəri növbəti dəfə doğma sakinlərini qarşılayacaq. Belə ki, Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış konsepsiyası çərçivəsində bu dəfə 125 nəfərdən ibarət 32 ailə Şuşa şəhərinə qayıdır. Allah prezidentimiz kömək olsun, qazilərimizə can sağlığı, şəhidlərimizə Allah rəhmət eləsin. Bütün orada olanların hamısını gözləri aydın. Biz neçə 30 ildir, 30 neçə ildən sonra qayıdırıq yerimizə, yurdumuzə. Mən orada olmamışdım, amma bu günə çox şükür. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Valla sevincimiz həddi-hüdudu yoxdur. Torpağıma qayıdıramsa, o torpağın üstündə olan oğullar rəhmətə gedibdir. Mirzəyev Şirin, Mirzəyev Mübariz, Mirzəyev Araz, bunlar hamısı mənim qaynımın övladıdır. Mirzəyev Şirin də yoldaşımın əmisi oğludur. Allah onların da ruhlarını şad eləsin. Mən bugün Qarabağıma gedirəm. Bugün sevincimin həddi-hüdudu yoxdur. Allah prezidentimizə can sağlığı versin, ona uzun ömür versin. Allah dövlətimizi qorusun, ordumuzu qorusun, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah elimizə, obamıza dəyməsin. Hamı bizim kimi elin obasına qayıtsın. Sevincimizin həddi-hüdudu yoxdur. Bugünlərin bu sevinci bizə yaşadan möhtərəm prezidentimizə Allah can sağlığı versin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə Allah can sağlığı versin. Bundan sonraki planlarımız inşallah yaxşı olar. Çox gözəl arzularımız var, planlarımız var. Həvəslə, sevinclə gedirik.